çalışmalarla riyazi silsiləsindən 40-cı çalışmamız. Belə bir təlimimiz var. Əslində bir 2 ata 3 üç, üç gedişlə həllənməyə yol var. Biritərəfə mənim kümə ilə araşdırmaq, ikisi isə Newton binomu ilə araşdırmaqdır. Yenə qarışdırsanız başqa yollarda görmək olar. Mən sadəcə bir yolu göstərəcəm. Videonun həcm etvari ilə böyəlməsinin istəmirəm. Newton bilməm nə nəzərdə düşəcəmsə, əgər ya kamizonlarla danışmalıyam, ya da Pascal üçbucağı ilə danışmalıyam. Üçbucağa görə dərəcə 4-cü dərəcə istəmir deməl mənə. Deməli, 4-cü sətir lazımdır. 4-cü sətirin elementləri olacaq onda 1 4 6 4 1. Kim bu şəkildə bilmirsə əgər, Pascal üçbucağını yenidən qurup 4-cü sətirə baxa bilər. Əmsalımız 1dir. 1 buraq yazmalıyam. Yəni, 1 buraq yazmama bir səbəb yoxdur. 1 burada sayılmır. X-in üzərində bu dərəcənin özü, 1-in üzərində özü. 2-nin üzərində 0-dan başlayır. Mən də üzərinə 0 yazsam birca 0-dan başqa vahidə çevrildiyinə görə yazmıram. Düstə gəlir. Dərəcələ başlaya düşməyim. Ancaq ikinci əmsalımız 4dür. X dərəcə 1 vahid düşdü. 3 -2 üstdə 1 yazmadıq. Bütün üstünə bir gəldiyinə çünki 4 eləmalı idi. Əmsal 6 x1 vahidə düşdü. 2 və vurulsu -2-nin üstündə də 2. Çünki 2*2=4 eləmdir. 4 * x sadəcə çünki 1 vahidə düşdü, onda bunun üzəri 1 vahid artdı. -2-nin kubu və plus, bu da x-in üzəri 0-a düşür. Vahid, əmsal vahiddir, saymırıq. Qalıb bizə də -2-nin qüvvətində 4. Plus keçək ikinci mötərizəmizdə eyni prinsiplə açacağıq. ə yer görmüşüm bizdə burada 2 idi, yazırdı, amma burada 1 də deyə sizənə aldığa yazmayacaq, sizənə dələcəm qüvvəti vahidi bərabərdir. Vurmada iştirak eləməyincə osa təsir yoxdur. Unsadələşdirərək bundan oşo toplananları islah eləyək. 2x to 4 Mənfi, -8 +4 -4x-in kubu 4 6 24 24 6 30 x kvadrat 32, - 32x 4 eləyir deməli -28x Sərbəst tər bu, deməli 16 üzərinə bir yasam 17 17-lərə getdi bərabər sıfır. Orta furğulara x-i çıxarıram. Və 2-yə bölürəm. x-in kubunu 2-yə bölsəm 2x kvadratı 2-yə bölsəm 15x 2-yə bölsəm 14 bərabərdir 0. Hasil o zaman 0-a bərabər olar ki, vurqlardan heç olmasa biri 0 olsun. Biri konkret görürük ki 0-dır. Birində isə aldıq yüksək dərəcəli tənlik. Bunu həll edib Bezout yerimin köməyi ilə Bezoutun yadınıza gəlsə demişdi ki, ə bunun üçün olan teoremin belə səslənir ki, əgər yüksək dərəcəli tənliyin əmsalları tam ədədlərdirsə onda onun tam kökləri 14-ün bölənlərinin içərisindədir. 14-ün bölənləri + -1, + -2, + -7 və + -14-dur. Əmən indidən proqnoz verim ki, verilmiş bu tənlik əsəndan aldı 2-dən artıq kökü yoxdur. Çünki biz burada əgər bunlardan birini sağ tərəfə keçirsəydik oları da minətə minus 6 + 1 üzərində misal üçün 4. Dərəcə tərzin olduğu üçün biz bilirik ki, artıq bu iki vahid bir vahid şürüşmələrlə filan acıq paraboladlar. Birinin qarşısı müsbətdir, deməli qolları yuxarıdır. İncinin qarşısı mənfi olacaq tərəf keçdiyini bilirəm. O 17 vahidə yuxarıdan keçəcək. Deməli təxminən belə bir şəkil alınacaq. Biri yuxarı, biri aşağı olduğu üçün bunun 2 kökü var. Onda biz bir kökünü tapsaq, artıq dayanacaq. Yəni növbəti kökləri araşdırmayacağıq. Biz dedik, deməli -14-ün bölənlərlə danışırıq. 1, -1, başlayaq kiçiyindən, -1-dən başlayıq. -1-i yerinə qoysaq, eləyəcək deməli -1. -1 qoysaq -2, -1 qoysaq -15, mənfi -14, xeyr, 0-a bərabər deyil, olmadı. 1 qoysaq. 1 qoysaq 1 -2 + 15 - 14. Yoxdur ya. 16 nəfər bax elə budur. Bundan sonra sınatı araşdırırası deyim, deməli bizim kökümüz 1dir. İllüstrativ olaraq göstərdim ki, bu tənliyin 2-dən artıq kökü mümkün deyil. 1 artandır, 1 azalandır. Hər ikisi paraboladır, deməli ikisini kəsişdiyi yer 2 nöqtədən artıq olmayacaq.